Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan prezidenti Bakının fotosu olan tweetini silib. Konkret az xəbər verir ki, Ermənistan prezidenti Vağın Xaçaturyan bir neçə gün əvvəl Bakıda çəkilən foto ilə İranı Novruz bayramı münasibətilə təbrik edib. Bakı ilə Tehran arasında münasibətlərdə son gərginliyə görə bu təbrik Ermənistan tərəfindən İran hökumətinə şillə təsiri bağışlayıb. Ermənistan prezidenti 5 gündən sonra, yəni bugün Bakının fotosu olan tweetini silib. Ermənilər Vağın Xaçaturyanı bu paylaşımına görə axmaq adlandırıblar. Azərbaycan Respublikası Prezidentinin administrasiyası martın 1-də Xocalı şəhərində keçirilmiş görüşün və martın 13-də təqdim edilmiş dəvətin davamı olaraq Qarabağın erməni ictimaiyyətinin nümayəndələrini reinteqrasiya, həmçinin Qarabağda infrastruktur layihələrinin icrası məsələlərinin müzakirəsi məqsədlə aprel ayının 1-ci həftəsi Bakı şəhərində görüşün keçirilməsini bir daha təklif edir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.